Şəmkir rayon Ağlabaşlı kənd sakinləri prezident aparatı qarşısında sözü gedən kəndin bələdiyyə sədri Rişən Mehdiyevlə bağlı şikayətlərinə baxılmadığı üçün etiraz aksiyası keçiriblər. Onlar bildirirlər ki, illərdir bələdiyyənin mülkiyyətində olan torpaqlardan icarə yolu ilə istifadə etmək istəyirlər. Bununla bağlı müraciətləri müvafiq qurumlar tərəfindən təsdiqlənsə də bələdiyyə sədri buna mane olur. Təfərrüatlar video reportajda. Tələbimiz ondan ibarətdir ki, biz dəfələrlə aidiyyat üzrə baş icra hakimiyyətinin qəbulunda olmuşuq. O cümlədən prokurorluqda da olmuşuq. Yəni haqsızlıqlarla çox üzləşmişik. 22 ildir biz bələdiyyə mülkiyyətində olan 650-600 hektar torpaqdan icraya biz torpaq ala bilmirik. Bax, bu da ki, əyani sübutdur. Baxın, aidiyyat üzrə bax, bütün nazirlikdən belə, bax, Milli Məclisdən belə, bax, hamısını yazmışıq. Hərçənd ki, biz günkü günə qədər də baba onun ağrısını, acısını yaşayırıq. Baxın, hamısı baba, hamısı cavablı, hamısı baba. Biz artıq bezmişik, artıq yetər. Biz üzümüzü Ali Baş Komandana tuturuq ki. Ancaq ondan kömək istəyirik. Biz istəyirik ki, Ali Baş Komandan bizə kömək eləsin. Ayrı bizim əlacımız yoxdur. Onun əmrini əmrini yerinə yetirmir. Prezidentimiz deyir ki, kətiyə torpağı verin. Biz ona müraciət edirik. O adam deyir ki, gedin hara istəyirsiniz, gedin. Mən sizə torpaq verməyəcəm. Kim deyir? Onu bizim yerli bələdiyyəmiz. Torpaqlarımızı bölgəyə qoymayıb getməyə, islahata. Meytiyə verişəm. Islahata qoymayıb getməyə. Islahata onu mənimsəyib, saxlayıb. İndi bugünkü günü də 4 qardaş 4-ü götürüb. Yerdə qalanını qovum əqrəbəsinlə paylaşıb, onun haqqında da Bakı şəhərinə, prezident aparatına məktub yazmışıq. Məktubun cavabı gəlibdir, araşdırıblar. Torpaqlar həqiqətən burada hal-hazırda qeydiyyat olunubdur. Peçatı, kağızı, hər bir şeyi. Bu adam deyir ki, verməyəcək. Vəssalam tutamam. Deyir, tutulacam, sizə torpaq verməyəcək. Dəyəm ki, dayı onun bütün orqanlarına müraciət edəm ki, pulunla alıqlar da. İcra batısı, köyünə icra batısı dedi ki, mən ona haqq qoymuşam, o haqla, o haqqı ödəyir, mən ona sizə torpaq verə bilmərəm. Təzə icra batısının qəbulunda, üçüncü günü stolda oturanda, üçüncü günü qəbulunda olmuşuq. Dedi, orada nə problem var ki, torpaq istəyirsən, torpaqda prezidentimiz əmr eləyibdir, verməliyik. Burada böyük bir problem yoxdur. Hal-hazırda 3 aydır bizi gənə ləngidir. 3 ildir biz bu işin üstündəyik, 3 aydır təzə gələn batısımız bu sözləri deyir. Baxın, bu sənətdə torpaqlar hamısının fiktivini yolla cahamada satılıbdır, fiktivini yolla bələdiyyə pul yığıbdır, heç kimlə bu torpaqları ala bilmir, burada 38 nəfərin adı gedir, yerdə qalanın adını özləri içində olmaq şərtindən çıxardılıbdır. Hətta bir dənə də büsatsa bir məktub da gəlibdir, deyir 250 hektar örüş sahəsini buraxılıbdır. Xeyr, buraxılmayıbdır. Hamısı yalan şifahələrdir, hası buraxılıbdır. Onu izah edin görək, harada buraxdılar? Üzüm bağı salıblar, tənək bağı salıblar, yoncalar salıblar, buğdalar əkilibdir. Hər bir əsas, hər bir şeyə əl atıblar. Torpaq sahəsi bizə verilərsə də ailəmizi dolandıracaq. Ailəmizdən ötər istəyirik. O torpaqların uğrunda biz, üzr istəyirəm, bizim evlatlarımız vuruşubsa da, biz bugünkü gündə nə əsasən, nə səbəbə biz o diqqətdən, qayğıdan məhrum olmalıyıq. Bütün 92-ci ilin avqustlarla kolxoz sədri işləmiş, 99-da bələdiyyə qurumu yarananla, o insan bütün camış əmlakı, qoyun əmlakı, yeraltı durbalar, hamısını öz mənafi üçün sərf eləyibdir. Mənimsəyibdir. Mənimsəyibdir. Saatlı pulunu qoydur. Bəli, o vaxtdan da ki, o bələdiyyə mülkiyyətində olan torpaqları qoymayıb islahata getməyə. Xaç deyilir ki, bizə prezidentdən kömək istəyəsiniz. Biz kömək istəməkdəyik. Ayrı bizim dərdimiz, sərimiz, heç bir şeyimiz yoxdur. Heç nə istəmirik. Prezident verdiyi qərara qarşı deyir ki, torpağı kasıba verin, qoy kasıb əysin, pişsin. Biz də həmən torpağı istəyirik. Sizdən xaiş deyirik ki, bizim səsimizi prezidentimizə çatdırasınız ki, biz bu vəziyyətdəyik. Şəmkirdən bura gəlmişik ki, icara haqqını ödəyirsiniz. Bəli, icara haqqını da ödəyirik. Onun sözü odur ki, 25 ildir deyir ki, hər yerdə çıxadıb sizə torpaq verəcək. 25 ildir bu sənədir. Kimdə ki pul verir onun şahazı. O Axırıncı Aşkın filmində Kərbalaya deyirik, kolxoz oyununu atıblar ortaya. İndi yaxşı, bu hərraz oyununu atıblar ortaya. Gən görəyini araşdırın görə 600-650 hektar torpağın hərraz sənəti varmı?
hamısı anti yollarla gedir. Onun üçdən bir istəsin sənətlə. Öz tərəfdarlarına, öz qardaşlarına, öz havadarlarına. 71 hektar sənətdə burada var. 71 hektar öz qardaşına verilib. Qardaşı bilməm hansı şeydən keçib xəritə çəkmə komitəsində dayandırılıb. Həmin xəritə çəkilmə komitəsində o ləğv olunub bələdiyyəyə qaytarılıb. Hansı bələdiyyəyə qaytarılıb? Yenə 4 qardaş dördü. Onu əkib içib. Yenə 4 qardaş özləri istəyir. Üzüm bağı salıblar, yonca bağlar da salıblar, taxıl salıblar, arpa salıblar. Hər bir şey olar eləyirlər. Ancaq ki bizi məhv eləməkdədir. Həmin 4 qardaş dediniz. Bəli, bəli, bəli. Mehdiyev Elşən, Mehdiyev Azər, Mehdiyev Xəzən, Mehdiyev Lətif. Bizim evlatlarımıza verilən torpaqlar Pusatçan Alçay gəlib ağırdı, üzüm ağırdı. Bizim heç nə evladımıza, nə özümüzə torpaq verilmir. Xahiş edirəm, nə qədər müraciət edirik, Şəmkirdə gəlir onu, hətta məni nazir qəbul elədi Şəmkirdə. Zahir Hümbətov məni çağırıb Şəmkirə. Mən kətdə olam, o rayona çağırıb, orada qəbul edəm. Məhkəməyə müraciət edirəm sizinlə. Bəli, dəfələrlə. İki dəfə məhkəməyə vermişəm, iki dəfə TTK-da olmuşam. Heç bir xeyir yox. Cavab odur ki, deyə sizə, ha vaxtsa da veriləcək. Dəfələrlə. Qarabağ, qarılar, ictimai qayrı birinin sadiri. Ekoloji işlər üzrə. Ekoloji yox orada da, bu tanış. Onun sadiri, onun müavinləri dəfələrlə. Tədbirlər keçirib, o haqda deyək ki, tədbir görüləcək, heç bir tədbir görülmür ki. Orada hadisələr baş verib ki, yəni o qəti fikir son qərar söylədi ki, mən Qarabağ veteranlarına bir qarışda torpaq verir. Biz indi bilmirik, biz üzümüzü Ali Başkomandan, bir daha sizə tuturuq ki, nə biz o torpaqların uğrunda vuruşan biz kasıb balaları, biz nə üçün bu diqqətdən qayğıdan, ulu önlərin layiqli davamçısı, Müzəffər Ali Başkomandan, ancaq bizim ümidimiz, güman yerimiz sizədir. Hətta heç sönüb baxmırlar. Də Qarabağ döyüşçülərini heç nə sayırlar olar ki. Şəmkə rayonundan yarışlar. Mənim biz hər yerə müraciət eləmişik. Bizdən hər bir yerə müraciət eləmişik. Bizi ancaq pis etməkdən. Hara gəlmişsiniz? Yəni burada müsahibə vermək yoxsa müraciət gəlmişsiniz? Yox, bununla yaxınlaşmaq daha yaxşı. Yox, bunların icazə yox. Niyə? Niyə görə? Niyə biz həmişə ölməliyik? Yox, dedim ki, sizin işinizə baxın. Biz yaşamalı deyilikmi? Mənim özüm 91-96-ya qədər müharibədə olmuşam. Döyüşmüşəm. Pis də döyüşməmişəm. Pis də döyüşməmişəm. Bu da döyüşür. Bunun bir gözünü itirir. İskəndarov Əfqan. Əfqan, mən də deyirəm ki... Balan da gedib gələ bu 44 gündə döyüşür. Niyə biz yaşamalı döyüşür? Nə yaşamalıdır? Nəyə görə yaşamalıdır? Nə səbəbə? Biz nə qayrımışıq? Bizim şeyimiz... Siz məsələmişsiniz? Bəli, bəli. Gedək də. Qoy çəkilişlə gedək. Qoy dünya görsün ki, biz nə vəziyyətdir? Yox, sən öz problemi həll etməsiniz. Dünya göstərməsiniz. İndi dünya göstərməsiniz. 4 dənə, 5 dənə çəkiliş eləmişim. Deyirəm ki, yaxınlaşaq məsələ həlləməsiniz. Qarabağ istimali. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.